Yüksəliyi var idi, təpə var idi, oranı 7 nəfərə saxlamışıq. Həmin 7 nəfərdən də bax biri budur. Daşaltıya girdi. Həmən momentdə onlar da vuruldu. Qabağımıza gəldi, ssenariya düşdü. Əlimin içindən xəsarət almışam və ayağımı itirmişəm. Allah bağışladı məni anamı. Oğlan həqiqətən çox mərd. Döyüşüşən oğlandı. Bax, bu oğlanla biz daşaltıya girdik. Ora yüksəliyi var idi, təpə var idi. Oranı 7 nəfərə saxlamışıq. Həmin 7 nəfərdən də bax biri budur. Orada kişi kimi döyüşdük biz, mərdi mərdanə. Biz o təpəni vermədik. Bəlkə də o təpəyi versəydi, daşaltıya girə bilməyəcəkdi. Düzdür, qardaş. O, bu oğlan mərdi mərdanə döyüşdü orada. Sonra daşaltıya girdi. Daşaltın sağ tərəfin RPK-la sökə-sökə saxlayıb. O qayaya dırmaşan gün. Can, səni verir. Yeminov, mən, sən deyirdin niyə bizə qaranlıq düşür, siz oradan çıxa bilməyəcəksiniz. Dedim getməyin. Oh. And ola Allaha dedim ki, getməyin. Bax, bu qardaşımız minəyə düşən günü. Dedim ki, tanımadığınız ərazidir, gecədir, səhər işıqlaşanda gedərik, getməyin. Həqiqətən, əzizət təşəkkür, inşallah, şükür Allaha. Əzizətimiz də batmayıb, qardaş. Çox şükür. Sən yerin et, dəvəndamlı qoca. Hansı? Qoca. Sniper vurdu ya. Daş altına zorundu. Yo, o Qubalıydı. Qubalıydı o. Qubalıydı. O mənim yanımda vurdu da. O mənim yanımda elədi ki, həmən momentdə onlar da vururdu. Həm qabağımıza gəldi, şey düşdü. Sinariya düşdü. Sinariya düşəndə o məndən 3 metrə o tərəfdə idi. Mən ağacın dalında fırlandım, deyandım. Ondan mən qurtuldum. Elə bildim ki, o əylibdi orada. Çağırdım Qubalı, gördüm ki, yox. Özü şeydən, sinariyadan da rəhmətə getmədi. O snaper vurmuşdu şərəfsiz. O Sivyaz da onun əlində idi. O manet yoxdu. O Rabitə onun əlindən çıxıb mən götürdüm oradan. Yeri cənnətdir olsun. Amin, amin. Allah səbir versin. Qazimizi tanımaq və tanıtmaq üçün Qəbələnin Qəmərvar kəndinə getdim. Ürəkləri vətənlə döyünən Qazimiz Şamı kimi cəngavərlər yetişdirib bu kənd. Hava dumanlı və yağışlı olduğundan kəndin gözəl mənzərəsini aydın görə bilmədim. Bu evdə Qazimizin atası Bəxtiyar kişi, vətənpərvər ruhda 4 oğul və 3 qız övladı böyüdü boya başa çatdırıb. İçəri daxil olduqda Qazimizi ziyarətə gələn insanları gördüm. Vətən sağ olsun. Şəhidlərə Allah rəhmət eləsin. Anaları Allah səbir versin. Amin. Haqqınızı halal edin. Buna da şükür. Halal olsun, halal. Digər otağa daxil olduqda Qazimizi gördüm. Kənd cəmaatı Qazimizin nuruna yığışmışdı. Qazimizin atası Bəxtiyar əmi kimi insanları tanıyanda adamın ürəyi dağa dönür. Sağ olun. Vətənimiz sağ olsun. Ali baş komandamıza Allah kömək olsun. Sülh, əmin, amanlıq hər bir şeydən üstün. Oğuldan da, qızdan da, candan da. Oğul vətən üçün. O qorumasın, atası qorumasın. Kim qorumalıdır? Fəxr edirəm, oğlumla. Qazi Zərbəliyev Şamo Bəxtiyar oğlu. 1986-cı ildə martın 20-sində Qəbələnin Qəmərvand kəndində doğulub. Evlidir, 3 yaşında qız övladı var. Qazimiz Bakıda kirayədə yaşayır, mebel sexində işləyirdi. Vətən müharibəsi başlayan kimi ailəsini də götürüb Qəbələyə ata ocağına gətirir, valideynlərinə əmanət edib döyüşə yollanır. Sentyabrın 29-u döyüşə gedib 10 gün Ağcabədidə olub. Ağoğlan uğrunda Daşaltıda döyüşüb, eyni zamanda sanitar təlimatçısı kimi yaralı əskər yoldaşlarına yardım edib. Daha sonra özü piyada əleyhinə minaya düşərək sağ ayağının dizdən aşağı hissəsini itirib. Ən birinci bizim şəhidimiz oğlu Polat Həşimov. Əsas o idi, yəni bu şərəfsizlər o vaxt onu şəhid edərdilər. Şükürlər olsun ki, oğulların qanı yerdə qalmadı. Mən döyüş bölgəsinə getdim. Ayın 29-u 70-dən döyüş elə bir ki, başladığı 3 gündən sonra. Ondan sonra 10 gündə Ağcabədidə oldum. 10 gün oldu, yoxsa bir neçə gündə, 10-15 gündə. Ondan sonra qalxdıq biz
Adrut'dan keçmişdik, hər yerə girmişdik. Yəni orada ay batan kəndlər var idi. Başqa-başqa kəndlər, o qədər kəndlərə girdik, o qədər yerlərə girdik ki, şükür Allah'a ki, yani bu formada biz çıxa bilmişik buralardan. Ordumuz çox gözəl, yani bir şeydir, yaxşı oldu. Hər tapşırıqdır, məsəl üçün şükürlər olsun ki, yaxşı vəziyyətdə getdilər onlar, hər bir şey. Orada biz elə bir ki, yola çıxanda, həm düzdə, daş altı yerə girən uşaqların, əlbəttə ki, hamısının adları, familiyaları, adenin hamısı yazılmışdı orada. Hamısını bilirdikler ki, ora kimlər girir. Yəni, bizə məlumat vermişdilər ki, o vaxtı oradan şəhid də çıxanda olacaq. Yəni, heç bir şeydən də qorxmayın, heç kim də qorxmadı ondan. Şəhid də çıxanda olacaq, yaralı da, sağlam da çıxanda olacaq. Əlbəttə ki, elə də oldu. Yəni, şəhid də çıxanda oldu, yaralı da oldu, sağlam da çıxanda oldu. Yenə də o formada, yəni, bütün şəhidlərə Allah rəhmət eləsin. Allah onların atasına, anasına səbir versinlər. Vətən yolunda şəhid oldular onlar. Yəni, şükür Allaha. Düzdə o, Daşaltı deyilən yer, yuxarıda kənd var idi, oranın. Nəsə yadımdan çıxıb tücədə oralar. O kəndin yolunu bağlayan bizim qrupda idi, yəni. Yani şükürlər olsun ki, həmən yeri yolu aldıq biz. Çox əziyyət çəkdiksə də, yani səhər saat 5-də girmişdik o döyüşə ora biz. Saat 4 radələrində gün ortadan sonra biz oranın hər bir şeyi təmizləmişdik. Allah'a şükürlər olsun, yani hər bir şey də yaxşı olur. Şükürlər olsun Allah'a. Ya yatmaq olmalar, bunlar məsəl üçün görənməsində. Yani bir sutkada bir insan mutlaka normalını səhərdən axşama kimi yatabilir. Ancaq mən ya bir saat ya iki saat yatdım. Yani gözlərimi yumun kimi. Həmən şeylərdir yani qabağıma gələn. Yani elə belə şeylər olmadı. O qədər bizim igidlərimiz getdik orada. Düzdür, onları da biz qırdıq. Onlardan da heç bir sağlam bir insan çıxmadı. Sağ olsunlar. Yani o qədər ürəkli oğlanlarımız var bizim. Bunları deyə bilərəm. Mina düşdüm, piyada əleyhinə minası. Daşaltı deyilən yerə girəndən sonra biz biraz geri çəkilməli idik. Elə bir yeri var idi ki, geri çəkilib başqa bir yerə keçməli idik biz. Həmən əraziyə keçəndə oldu. Həmən vaxtında ən birinci fikirləşdiyim o idi ki, anamla başa heç bir şey deyilər, biz iləməmişəm. Mən birinci fikirləşdiyim oldu ki, Allah bağışladı məni anamı. Elə belə bir şey də öyrədi orada. Yəni, düzdür, yəni, özümü də itirmədim. Yəni, öz ayağımla şükür Allah, özümü bağlaya bildim. Sonra uşaqlar kömək elədi, çıxartdılar, çox sağ olsunlar. Onlara da hamısına təşəkkür edirəm. Zəng eləyirlər, çox sağ olsunlar, hamısı zəng eləyirlər, axtarıblar, taxıblar. Hamısı maraqlanırlar. Yəni, belə şeylərdir hamısı. Yəni, yenə də şükürlər olsun ki, yəni, qayıtmışam, evdəyəm mən. Aləmi görə bilmirəm, hamısını görə bilmirəm, şükürlər olsun. Əlimin içindən xəsarət almışam və ayağımı itirmişəm. Əlbəttə ki, o mənim üçün fəxr idi ki, məsəl üçün, mən ora getdim. Mən özüm burada olmanı duyurdum, yəni Bakıda yaşayırdım. Yəni, elə oldu ki, axşam mənə zəng gəldi. Yəni, o qədər mən sevinmişdim ki, aparıb məni. Yəni, hətta mən maşını o formada sürmüşdüm ki, yəni, sabah məni aparıb. Yəni, mən hər bir şeydir var, qadarlarım da gəlmiş. O qədər mən sevinmişlə gəlmişdim. Yəni, şükürlər olsun, yəni, o qədər axan bizim qanımızı yerdə saxlamadılar, igid olanlarımız. Qasimizlə növbəti dəfə yenidən görüşdüm.
bu dəfə Qəbələdə yox, Bakıda kirayədə qaldığı evdə. Şamo qardaşımızı indi daha toparlanmış gördüm, əhvalı da yerində idi. Bacısı oğlu Orxan dedi ki, dayım gələn kimi iş yerinə getdi, onu qəhrəman kimi qarşılamışdılar, bayraqlarla. Qəbələdə olarkən ona əsas söz vermişdim. Dostlar sağ olsun, dəstək oldu. Şamu qardaşımıza müasir protez verilənə kimi yəqin ki, köməyinə çatar. Döyüş bitib, müharibə isə bitməyib. Bugünlərdə yaralılarımızın, qazilərimizin yanında olmaq, onların tez ayağa qalxmalarında hər birimiz dəstək olmalıyıq. Allahdan bütün yaralılarımıza və qazilərimizə şəfa, şəhidlərimizə isə rəhmət diləyi ilə Ruslan Həsənov. Yəzgi xalqına da eşq olsun. Çünki belə oğulları yetişdirib, biz cəbhəyə göndərmişik. Bütün Ləzgi cəmatıyı, Azərbaycan millətinə mən göz aydınlığını verirəm.